Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 10-da Milli Məclisin sədri Sahibə Qafarovanın başçılığı ilə Parlament nümayəndə heyəti ilk rəsmi səfərini Türkiyə Respublikasına edəcək. Bu barədə Milli Məclisin mətbuat və ictimaiyyətlə əlaqələr şöbəsi məlumat yayıb. Heyətin tərkibinə Milli Məclisin Türkiyə ilə parlamentlərarası əlaqələr üzrə işçi qrupunun rəhbəri Əhliman Əmraslanov, komitə sədri Ziyafət Əskərov, deputatlardan Sevil Mikayılova, Fazil Mustafa, Elşan Mustafayev, Tural Gəncəliyev, parlament aparatının rəhbəri Səfa Mirzəyev və digər rəsmi şəxslər daxil. Səfər zamanı deputatlarımız Türkiyə Böyük Millət Məclisində parlamentin çalışmaları, qanun yaradıcılıq prosesi ilə yaxından tanış olacaq, Türkiyəli həmkarları ilə fikir alış-verişi edəcəklər. Sahibə Qafarova Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla görüşəcək. Görüşdə parlamentlərarası əlaqələrin hazırki vəziyyəti və gələcək inkişaf perspektivləri, iki tərəfli əməkdaşlığımızın daha da genişləndirilməsi, hər iki ölkənin birgə gerçəkləşdirildiyi qlobal layihələrin reallaşması, regional münaqişələrin həlli yolları, parlament müstəvisində müzakirə ediləcək. Sahibə Qafarovanın Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğanla və digər rəsmi şəxslərlə görüşləri də nəzərdə tutulub. Səfər sentyabrın 12-sində başa çatacaq. Azərbaycanda daha bir məmur övladlarının xaricdəki çoxsaylı şirkətlər üzə çıxarılıb. Bu barədə yerli mətbuat tanınmış araşdırmaçı jurnalist Cavanşir Həsənliyə istinadən yazır. Məlumata görə Dövlət Gömrük Komitəsi Tibb Xidməti İdarəsinin keçmiş rəisi 2018-ci ildə səsküylü dərman işi ilə bağlı istintaqa cəlb edilmiş Gömrük Xidməti General Mayoru Fikrət Qədiməliyevin oğlu da İngiltərədə çoxlu sayda şirkətlər yaradıb. General Fikrət Qədiməliyevin oğlanları onun yolunu davam etdirirlər. Hər ikisi ixtisasca urologdur. Böyük oğlu Fərid Qədiməliyev Gömrük Hospitalının urologiya bölməsinin rəisidir. Kiçik oğlu 1987-ci il təvəllüddü Emil Qədiməliyev isə urologdur. İngiltərə vətəndaşıdır. Emil Qədiməliyev bu il iyulun 15-də Londonda Britaniya vətəndaşı Rina Pattilə 3 BIM LTD şirkətini təsis edib. Şirkət tibb sahəsində fəaliyyət lisensiyası əldə edib. Emil ötən ilin avqustunda həmin şəxslə daha bir tibbi şirkəti Epic Imaging UK LTD-ni qeydiyyatdan keçirib. Ötən ilin avqustunda isə Gömrük Xidməti General Mayorunun oğlu Londonda 2014-cü ildən çalışan digər Aquitus Consul Ting LTD maliyyə şirkətinin səhmdarları sırasına qatılaraq direktorlar şurasına qəbul olunub. Ötən ilin yanvarında o, həmçinin TDP Limited-in direktorlarından biri olub. Emil Qədiməliyevin digər ortaqları ilə qurduğu 4-cü şirkət Corner Square Limited 2018-ci il dekabrın 13-də Britaniya şirkətlər evində rəsmiləşdirilib. Ötən ilin fevralın 4-də şirkət London Haddon 4 ünvanında fəaliyyət göstərən AU Bain restoranını icarəyə götürüb. Generalın kiçik oğlu Emilin 2018-ci ilin dekabrında qeydiyyatdan keçirdiyi 5-ci bir şirkəti Global Health Partners LTD isə ötən ilin oktyabrında ləğv edilib. O, 2018-ci ilin noyabrında təsis etdiyi sayca 6-cı olan Alliance Equity Partners LTD adlı şirkətin də sahibidir. Üstəlik, Emil 2018-ci ilin dekabrında qeydiyyatdan keçmiş Total Night Limited şirkətinin 4 təsisçisindən biri olub. Total Night Limited SIC Business növü təsnifatı üzrə 56302 saylı çalışma hüququ qazanıb. Bu təsnifat üzrə şirkətə publik evlər və barlar işlətmək hüququ verilir. Bu ilin yanvarında o, həmin şirkətin direktoru vəzifəsini tərk edib. Emil Qədiməliyevin adı 2015-2018-ci illərdə Aquitus Medical LTD şirkətinin direktorlar sırasında keçib. Şəxsi LinkedIn hesabında yer alan bilgilərə görə isə Emil Qədiməliyev həm də sayca 8-ci olan VNova Limited-in, yəni kompüter proqramları təminatı şirkətinin Londonun Mayfair Piccadilly 46 ünvanındakı Washi zərgərlik dükanının investorlarındandır. Bildirək ki, 2018-ci ilin aprelin sonunda Baş Prokurorluq Dövlət Təhlükəsizliyi Xidməti və Dövlət Gömrük Komitəsi əməkdaşlarının keçirdiyi birgə əməliyyat nəticəsində dərman vasitələrinin qanunsuz dövriyyəsi və qaçaqmalçılığı ilə məşğul olan mütəşəkkil dəstənin ifşa olunması barədə məlumat yayılmışdı. Həmin iş üzrə Gömrük General Mayoru Fikrət Qədiməliyev və daha bir neçə şəxs vəzifəsindən azad edilərək cinayət məsuliyyətinə cəlb olunmuşdu. İş üzrə təqsirləndirilənlər ötən ilin martında
məhkəmə zalından azadlığa buraxılıblar. Fikrət Qədiməliyev ötən ilin oktyabrında Medeira Hospitalının tibbi direktoru təyin edilib. Avropa İnsan Haqları Məhkəməsi Ermənistanın Ramil Səfərovla bağlı növbəti iddiasını rədd edib. Yerli mətbuat yazır ki, Ermənistandan olan iki şikayətçi, öldürülən Qurgen Margaryanın babası Sambel Minosyan və Hayk Mukuçyanın Azərbaycan və Macaristana qarşı verdiyi şikayət təmin edilməyib. Avropa Məhkəməsi iddiaçıların hadisənin Azərbaycanla bağlı olması barədə iddialarını geri çevirərək, Qurgen Margaryanın öldürülməsini Ramil Səfərovun şəxsi addımı kimi qiymətləndirib və Azərbaycan dövlətinin hadisəyə heç bir təsirinin olmadığı qənaətinə varıb. Digər qərarda da Macaristanın Ramil Səfərov Azərbaycana təhvil verməsində heç bir prosesual pozuntu aşkarlanmadığını bildirərək rəsmi Bakıya qarşı iddialarda təmin olunmayıb. Azərbaycanda sentyabrın 15-də ümumi təhsil müəssisələrində əyani şəkildə bilik günü keçirilməyəcək. Bunu Təhsil Nazirliyinin şöbə müdiri Vəfa Yaqublu bildirib. Yaqublunun sözlərinə görə məktəblərdə bütün kütləvi tədbirlər qadağandır. Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlik Abbaszadə isə söyləyib ki, universitetlərdə qeydiyyat sentyabrın 20-sində başlayacaq. Stat. Sentyabrın 10-dan 20-sinədək ixtisas seçimi ilə əlaqədar sənəd qəbul olacaq. Ayın 17-sinədək isə keçirilən qabiliyyət imtahanlarının nəticələri elan ediləcək. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.